بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على محمد وعلى آله وصحبه وسلم. Bizlerni yoktan bar qılıp, bizlerge tevfik hidayet, iman baylığı, İslam baylığı nasip kılgan. Bizlerni riziklandırgan, nimetlegen Rabbimiz Allah Azze ve Celle'ge köp maktavlarımız, hamdlerimiz ve senelerimiz devamlı bulup dursaydı kardeşlerim. Bütün alemge, bütün yeryüzüne rahmet peygamberi bulgan siyikli Resulümüz Muhammedin Mustafa sallallahu aleyhi ve sellemge, onun gailesine, onun sahabi kiram dostlarına salavatlar, selamlar, hayır dağalar devamlı bulsaydı. Rabbul Gizze mübarek faziletli hayırlı kılsın tırmışlarımızı, məişetlerimizni. Kabul eylesin amellerimizden, rahmetinden, bereketinden kaldırmasın. Allah Tebareke ve Teala bizlerini yoktan bar etti, halık etti. Bizlerge akıl nimeti verdi. Bizlerge bir köp nimetlerini nasip eyledi. Eğer de bu nimetlerini sanıy başlasak, barlap bitire almamız. Tırmışımızda, hayatımızda her vakit kirekli bulgan, mühim bulgan saadet ameller var kardeşlerim. Hem şularga toqtalıp da ötesim kile. Bu dört türlü amel, dört türlü iş. Rabbimiz Allah karşında bizni dereceli kılır. Rabbimiz Allah karşında kimçilik nuksanlarımızdan, yalgışlarımızdan qıtılırga nasip eyler. Allah Rabbimizin rahmetine fazla karamına eriştirir. Cemaat-ül Müslimin, dünyada hayatta tırmışta adam balasına bəxtli, şadlıklı, səadətli ömür yaşar için, rizqinin keng boluğu için, iminlik, selametlikке erişu için dört amel var dedik. Şularının indi birincisine toqtalı bozıq. Bu şükür itu. Allah Rabbimizin nimetlerine şükrana kılı. Allah Rabbimiz nasip eylegen nimetlerge rahmet oku cemaat. Allah Rabbul Gizze kitabı Kur'an-ı Kerim'inde Estaizu billahi mineşşeytanirracim ve leyin şekertum leazidennekum. Eğer de şükrana kılsağız, eğer de Rabbimiz Allah'ın sizlerge nasip etken nimetlerine şükrana kılsağız, Rabbimiz Allah elbette sizge arttırıp, kübeytip birir deyip vəğdesin bire cemaat. Şuna tırmışımızda, hayatımızda nimetlerimizge şükür etu. Allah Rabbimizin rahmetlerine şükrana kılı. Tırmışımızda hayatımızı keng kıla, rizqimizni bereketli eyli, nimetli eyli cemaat-ül Müslimin. Şükür etu zor bulgan amel gıybedetlerden. Mümin Müslüman her vakit qanaatli hisse geçire. Her vakit Rabbisi Allah'ın nimetlerine şükür ete. Rabbisine rahmetli bulup yaşay. Peygamberimiz sallallahu aleyhi ve sellem mümin Müslümanın halaten, ahvalin bizlerge çağıldırıp tübendeki sözler bile etti. Müslümanın, müminin hali gacayiptir, gacaptır. Eğer de ana nimet erişse, eğer de ana bir rahmet erişse, ol şükür ete. Rabbisi Allah'a şükür analar oqi, rahmetler oqi. Eğer de ana ağırlık erişse, ol sabırlık görsete. Şunun bilanın tırmışı hayatı gumum, tulayım, hayırdan gıberettir deyip Resulümüz sallallahu aleyhi ve sellem etti. Şuna şükür etu ol tırmışımızga nimetibizge bereket bergen. Köngüllerimizge tınıçlık bergen. Bulgan nimetlerimizin kadirin bilirge, riziklarımızın temin tatırga, hayatlarımız ile lezzetlenirge nasip eyli bizge. Hem bu Rabbimiz Allah'ın ulu bulgan bölege. Mümin mesela her vakit Rabbisi Allah'a şükranalı. İmanı için, dini için, hayatı için, tırmışı için, gayle bəxti, bağlarımızın, ınıqlarımızın bəxti, məişətlərimizin bəxti, keng rizq, sağlık, selametlik, her birisi Rabbimiz Allah'a şükür ana kılatırgan hayırlı amellerden. Allah Rabbimiz rahmetine eylesin. Peygamberimiz sallallahu aleyhi ve sellem etti. Hatta aşağıdan içkende de şükür etken, Rabbisine rahmetli bulan kıl, Rabbisi Allah karşında namazların tırgızgan, nafile namazların tırgızgan, nafile urazaların tutkan bende tisli bulardı. Şuna tırmışımızda, hayatımızda, dinimizde şükrana hissi, kanaatli hissi zor urun alıp tıra. Hem Rabbimiz Allah'a yakın seyikli eyli cemaat-ül Müslimin. Indi bu hayır ameller arasında ikinci amel var. Bu da bulsun Rabbimiz Allah'ına her daiman iske alu, zikir itu. Allah Rabbimizin körkem matur isim sıfatların tilge alu. Rabbimiz Allah'ını maqtav, zorlav, zikir itu. Nişik Rabbul Gizze kitabı Kur'an-ı Kerim'inde estaizu billah.
Fəzkuruni əzkurukum. Əgər də məni iskə alsağız, məni zikr etsəgiz, min də sizlərni iskə alırmın, zikr etirmin deyib Allah təbaraka və teala özünün vəədəsini birə. Mümin Müslüman hər vaxt Rabbisi Allah'ını zikr etə. Qalbi ilə, tili ilə, hər dəymən. Bu zikr kəlimələrini eytə. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm indi özünün bir hadis şərifində aytdı. Tillərə jingil bolğan, tillərə bik ansat bolğan, əmmə lakin mizanda, qiyamət bizmənlərində ağır, qiyamət ölçəvlərində ağır kilgən səadət kəlimələrini Rasulullah sallallahu aleyhi və səlləm iskə düşürdü. Bu subhanallah bolsun, bu elhamdülillah kelimələri bolsun. Yəni bik ansat eytilişi, əmmə lakin bik həsənətli əcirlidir. Mümin Müslüman hər dayin Rabbisi Allah'ını zikr etə. Hər vaxt. Yıqığa yatqanda bolsun, yıqıdan тұрғанда bolsun, səfərlərində bolsun, yollarında bolsun, görüşkəndə bolsun, hər vaxt Rabbisi Allah'ını zikr etə, iskə ala. Hər vaxt Rabbisi Allah bilən beyləniş, onun xəli, əhvali qıyın bolsa da, məşəqqətli bolsa da, yaxşı bolsa da, anağa rəxət bolsa da, körkəm bolsa da, hər vaxt Rabbisi Allah'ını iskə ala. Çünki bu, elhamdülillahi Rabbil Galamin, Rabbimiz Allah'ın rəhmətinə alıb bara. Oğuna tügel, Rabbul Gizə hər vaxt iskə düşürü haqqında bizlərə bəyan etə. Bu nərsənin müsəlmanlarga, müminlərə faydalı, fayda, mənfəət getirgən ikənin şulay yox. İndi hadislərində, ayətlərində, Rabbimiz Allah ayətlərində islər bizə düşürədir cəmaətul muslimin. Üçüncü bulğan əməlimiz, bu Rabbimiz Allahqa dua qılı. Rabbimiz Allah'tan hər vaxt dua qılıb sırau. Allah təbaraka və teala özünün bəndəsi dua qılıb sırrı ikən Rabbimiz Allah bu bəndəsini yarata. Hətta ulğuna tügəl, hətta duaları da qabul bulmuş yatırırdı. Allah təbaraka və teala indi rəhməti ilə özünün bəndəsinin yalvarıb sırab qılğan duaların yaratır ikən, yaxın itər ikən. Həm Allah təbaraka və teala el-mucib dualarımıza cavab birə. Allah təbaraka və teala Qur'an-ı Kerimində də وَإِذَا سَأَلَكَ عِبَادِ عَنِّي فَإِنِّي قَرِيبٌ أُجِيبُ دَعْوَةَ الدَّاعِ إِذَا دَعَانِ. Əgər də qullarım mənim haqqında sırasalar, sen ayt, Rabbiniz Allah sizə big yaxın. Əgər də dua qılıb Rabbinizdən sırasağız, bu dualarınızga Rabbiniz Allah cavab birə, dualarınızga cavab qaytara deyib Allah təbaraka və teala kitabı Qur'an-ı Kerimində aytdı. Şuna dua qılıl qeybədətdir. Dua qılıl turmuşumuzun ayrılğısız bulğan bir mizgili. Müslüman kişi qibla əhli hər vaxt dua qıla. İmansız təkəbir adam balası Rabbisi Allah'tan dua qılıb sıra bilmi. Dua qılıb sıra bilmi. Amma lakin elhamdülillah Allah'a şükür biz dua qılabız. İndi tilləri bizə jaylı bulğan ansat qına Rabbana atina fid dunya hasana və fil ahireti hasana və qina azaban nar. Ya Rabbimiz Allah, bizlərə dünyalıq həsənətlərini nasib qıl. Bizlərə ahirət yaxşılıqlarını nasib qıl. Təmuğutlarından saqlasan idi bizni deyib Rabbimiz Allah'a yalvarabız, dua qılabız. Həm duasız turmuşumuz cəmaətul muslimin göz alına getirgə mümkün tügül turmuşumuzni. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm aytdı. Rabbimiz Allah'tan sırağız, hətta ayak kiyimlərinizin bağlarını beyləgən vaxtda da Rabbimiz Allah'tan sırağız. Turmuşumuzun hər bir mizgirində Rabbimiz Allah'a dua qılabız. Bolsun bu əməlimiz kiçkinə, bu yemişimiz kiçkinə bolsun, zor bolsun, Rabbimiz Allah'a yalvarabız. Rabbimiz Allah'tan sırayız. Həm Allah təbaraka və teala dualarımızdan qabul eyli. Dualarımızı qılğan vaxtda da nıq işanış biləm, görkəm etib, Rabbim Allah nasib etə deyib, işanıb, inanıb dua qılırğa tiyişlibiz. Duamız əvvəlində də Rabbimiz Allah'a maqtav həmdlər eytirgə tiyişlibiz. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə salavat sələmlər eytirgə tiyişlibiz. Qullarımız bilən indi Rabbimiz Allah'a yalvarıb qullarımızı kötərib dua qılsaq, elhamdülillah bitlərimizni sıpırıb, əmin kəlimələrini etsək, inşallah Rahman Rabbimiz Allah qabul eyləvişə. Həm bir vaxtda da könülümüzni şirgə tiyişli tügül biz. Min köpmü dua qıldım, Rabbim Allah dua qılmadı, duama cavab vermədi degen kəliməni sözünü bir vaxtda da etməskə tiyişli biz. Çünki Rabbimiz Allah, Allah rahmet hikmet yesi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm aytdı. Allah təbaraka və teala əgər də bəndəsi anardan dua qılıb sırasa, qəmələ bilən iştirli iş qılırdı. Birincisi, duasına cavab verir, diləgənine eriştirir, maqsuduna eriştirir.
Икенчесе, ушбу дугасыз сәбәпле Раббысы Аллаһ бу дуга кылган бәндәдән ниндидер бәләне, кайгыны, хәсрәтне үзләребездән, якыннарыбыздан, нәселләребездән, балаларыбыздан алып куяр иншаллар рахман. Югалмас ул дуга. Өченче, бу дуганы Раббыбыз Аллаһ рахмәтилә кабуллардан кылып, ахират көннәренә хәзерләп куя. Ахират көнендә шуның савабына ирешсен дип, шул дуга сәбәпле рахмәтенә ирешсен дип, җәннәтле булсын дип Аллаһ тәбәрәкә ва тәгалә әйли. Шуңа дугаларыбыздан киселмик. Дугаларыбызны Раббыбыз Аллаһтан үтенеп сорыйк. Бөтен мәсьәләләребез белән Раббыбыз Аллаһка мөрәҗәгать итик. Аллаһ Тәгалә хәйр максатларыбызга ирештерсен, дугаларыбыздан кабул әйләсен. Һәм дүртенче булган гамәл бу да булсын, Раббыбыз Аллаһка истигъфар әйләү. Хата гынахларыбызны, кимчелекләребезне, ялгышларыбызны танып, Раббыбыз Аллаһтан гафу ярлыкка сорау. Раббым Алла гафу итсәң иде, кичерсәң иде, ярлык алсаң иде дип. Чөнки мөселман бәндәсе бер вакытта да әйтми, минем бер нинди гынахым юк дип әйтми. Без һәр вакыт кимчелекле, ялгышучан, хаталанучан. Әмма ләкин Раббыбыз Аллаһ без хаталы булган кылларын гафу итүче, ярлык алучы, рәхмәтләрен, нигъмәтләрен әйләүче зат. Аллаһ Раббыбызның рәхмәте, Пәйгамбәрбез саллаллаһу алейхи ва саллям әйтте, көненә 70 мәртәбә, аннан күбрәк мәртәбә әстәгъфируллаһ. Раббым Аллаһтан гафу ярлыкауны сорыйм ди. Шуңа да безнең дә тормышыбызда һәр вакыт әстәгъфируллаһ кәлимәсе, хата кимчелекләребезне тану кәлимәсе булсын. Хаталарыбызны, гынахларыбызны гафу кылучы Раббыбыз Аллаһ һәм хата гынахларыбыздан, хәл әхвәлләребездән, яман хәләтләребездән котылырга сәбәп илля фақат Раббыбызның рәхмәтенә омтылу, Раббыбызга кайту, Раббыбыздан гафу ярлыкау сорау. Ул кичерүче, ярлыкаучы һәм дә ул киң рәхмәтен әйләп, ушбу истигъфарларыбыз сәбәпле безләргә газап бирмәс, безләргә афәтләр әйләмәс, тормышларыбызны имин, сәгадәт кылыр, ике дөньяның гыйззәтенә әйләр. Ушбу тәүбә, истигъфарлар сәбәпле вакытында кояшы да чыгар, вакытында яңгыры да явыр, вакытында игеннәре дә, уңышлары да булыр. Нәселләребез дә күркәмлек илә, тормышларыбыз да фазилат илә, күркәмлек илә дәвам итәр. Изге теләкләребезгә, изге максатларыбызга ирешербез. Аллаһ Раббыбыз барчаларыбызга да шөкраналы булып, дугалы булып, Раббыбыз Аллаһны искә алып, истигъфарлы, тәүбәле булып яшәргә насип кылсын. Һәм шундый үзенең сөекле яраткан бәндәләр җөмләсеннән әйләсен. Ассаламу алейкум ва рахматуллаһи ва баракатуһ.